Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu az öncə yeni məlumat yayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, məlumatda deyilir. Sentyabr ayının 20-sində Respublika üzrə pensiyaların tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Məlumatda o da açıqlanıb ki, həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik olan şəxslərin pensiyaları da verilərək yekunlaşdırılacaq.